Salam, xoş gördük sizləri, əziz televiziya tamaşaçıları. Aranan Kəpəzə verilişinin efirində bugünkü müzakirəmizə başlayırıq. Studiyada sizinlə mən, Rasim Zeynalovdur. Bugünkü verilişimiz Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının və Avropa Birliyinin maliyyə dəstəyi ilə həyata keçirilən həssas icmalarda su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması layihəsi çərçivəsində təşkil edilmişdir. Avropa İttifaqının maliyyə dəstəyi ilə yerli idarə etməyə yardım ictimai birliyi tərəfindən Yevlax rayonunun iki kəndi, Malbinəsi və Qaraməmətli kəndlərində məktəblərdə və o cümlədən icmalarda su, sanitariya və gigiyena şəraitinin yaxşılaşdırılmasını və həmçinin Bərdə rayonunun iki kəndində eyni layihənin icrasını həyata keçirir ki, həmin kəndlər də Bərdə rayonunun Seyid Yusifli bələdiyyəsinin qayalı icmasında və İkinci bir kənd olan Qaraqoyunlu kəndinin Ərəblər kənd orta məktəbində həyata keçiriləcəkdir bu layihə. Layihə ilə əlaqədar ekspertlər dəvət etmişik. Layihənin eksperti yerli idarə etməyə yardım ictimai birliyinin həssas icmalarda su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması layihəsinin əməkdaşı Aygün Bayramova və digər ekspertimiz Yevlax rayon Gigiyena və Epidemiologiya Mərkəzinin həkimi Ülkər xanım Nuriyevadır. Hər iki qonağımızı salamlayırıq. Xoş gəlmişsiniz studiyamıza. Əziz tamaşaçılar, xatırladım ki, standartlar baxımından su, sanitariya və gigiyena təkcə Azərbaycan mühitində deyil, bütün dünyada, dünyanı maraqlandıran, bütün dünyada həyata keçirilən bir layihə olmaqla çox vacib əhəmiyyət daşıyan bir sahədir. Xüsusilə, həyata əhəmiyyət daşıyan təhsildə su, sanitariya və gigiyenanın əhəmiyyəti haqqında dəfələrlə dünya səviyyəli mətbuat səhifələrində yazılmışdı və xüsusilə sağlam nəslin yetişməsində, təhsilin səviyyəsinin yüksəldilməsində bu layihənin müstəsna əhəmiyyəti vardı. Və bu baxımdan mən ilk olaraq layihə haqqında ümumi məlumat vermək üçün Aygün xanıma söz verirəm. Aygün xanım, ətraflı layihə haqqında tamaşaçılarımıza məlumat verin. Bundan sonra studiyamızda iştirak edən qonaqlarla birgə müzakirəmizi davam etdirəcəyik. Buyurun. Çox sağ olun, Rasim müəllim. Mən də ilk öncə hər kəsi salamlayıram. Sizin də qeyd etdiyiniz kimi, Yerli İdarə Etməyə Yardım İctimai Birliyi həssas icmalarda su, sanitariya və gigiyenik mühitin yaxşılaşdırılması layihəsini Avropa İttifaqının və BMT-nin Azərbaycandakı nümayəndəliyinin inkişaf proqramının maliyyə dəstəyi ilə həssas, gendərə həssas dayanıqlı inkişaf məqsədlərinin icrasında vətəndaş cəmiyyətinin rolunun artırılması layihəsi çərçivəsində həyata keçirir və artıq bu layihə keçən ilin dekabr ayından etibarən başlamışdı və layihə çərçivəsində Bərdə və Yevlax rayonu üzrə ümumilikdə 4 kənd bələdiyyə seçilərək layihəyə cəlb olunmuşdu. Ümumiyyətlə, layihənin keçirilməsində əsas məqsəd həssas icmalarda su, sanitariya və gigiyenik mühiti yaxşılaşdırmaqdan ibarətdir. Layihə icrasına başlandıqdan sonra həmin seçilmiş bu həssas icmalarda sahə araşdırılması aparılmışdı və aparılan sahə araşdırılmasına əsasən biz bunu adlandırırıq 3 ulduz metodu. Bu metod məktəblərdə su, sanitariya və gigiyenik mühitin vəziyyətini ölçür və əsasən 0 ulduzlu və 1 ulduzlu məktəblər, Bərdə və Yevlax rayon məktəbləri seçilərək layihəyə cəlb olundu. Daha sonra isə hər məktəb üzrə su, sanitariya, gigiyena klubu adlandırılan özünü idarə etmə mexanizmləri yaradıldı ki, onlar şagirdlər arasında su, sanitariya və gigiyenik qaydalarla bağlı maarifləndirmə işini təşkil etsinlər. Ümumiyyətlə, qeyd edim ki, layihə çərçivəsində həm insanlar arasında, həm icma üzvləri arasında, həm də seçilmiş məktəblərdə şagirdlər arasında maarifləndirmə işinin aparılması, bununla paralel olaraq məktəblərdə su və sanitar qovşaqların bərpası və ya yenidən tikintisi nəzərdə tutulub. Eyni zamanda da seçilmiş icmalarda, kəndlərdə mövcud olan arteziyan quyularının kənarının təmizlənməsi, eyni zamanda kəndin mərkəzinə doğru əhalinin rahat əlinin çata biləcəyi hissələrdə 3 su xəttinin çəkilməsi də layihə çərçivəsində planlaşdırılmışdı. Mən qeyd etdiyim kimi, məktəblərdə su, sanitariya, gigiyena klubları yaradılıb.
Bununla paralel olaraq icmalarda da su, sanitariya və gigiyena komitələri yaradılmışdır ki, bu komitələrin də bir sıra rol və vəzifələri var. Bunlardan da ən önəmlisi layihə çərçivəsində yaradılacaq, çəkiləcək su xətlərinin qorunub saxlanılması, eyni zamanda da kənd əhalisi arasında belə deyək, maarifləndirmə işinin aparılması nəzərdə tutulmuşdur. Təşəkkür edirik Aygün xanım. Növbəti sualım Yevlax Gigiyena və Epidemiologiya Mərkəzinin mütəxəssisinədir. Ülkə xanım, gigiyena su sanitariya ilə bağlı xüsusilə sizin mərkəzin əhalinin sağlamlığının qorunmasına mühüm əhəmiyyəti var. Sanitar və gigiyena mühitinin hal-hazırda sağlamlaşdırılması, yaxşılaşdırılması ilə bağlı hansı tədbirlərdə iştirak edirsiniz və hansı iş planında nəzərdə tutduğumuz tədbirlər mövcuddur? Salamlayıram hamınızı məndə. Təşəkkür edirəm. Belə ki, ətraf mühit obyektləri içərisində su oksigendən sonra ikinci ən mühüm yer tutur. Su orqanizmin fizioloji tələbatını ödəməklə bərabər gigiyenamızda mühüm rol oynayır. Su o zaman gigiyenik rolunu yerinə yetirmiş olur ki, o xüsusi gigiyenik rolunu o zaman yerinə yetirmiş olur ki, o müvafiq keyfiyyət göstəricilər malik olsun və onun tərkibindəki organoleptik və kimyəvi tərkibi insan sağlamlığına heç bir zərər törətməsin. Su dedikdə gigiyena, gigiyena dedikdə su yadımıza düşür. Gigiyena özü sağlamlıq haqqında bir elmdir və o sanitariyalı qırılmaz bağlıdır. Belə ki, gigiyena bizim ətraf mühit amillərindən, qeyri-əlverişli təsirindən qorunması haqqında tədbirlər hazırladığı halda, sanitariya bu tədbirləri, yəni elmi surətdə hazırlanmış tədbirləri təcrübəyə tətbiq etməklə belə deyək, vəzifəlidir. Sanitariyanın bu baxımından sanitariya orqanlarının əsas işinə dövlət sərhədlərinin sanitar mühafizəsi, həmçinin müalicə profilaktika idarələrinin, yaşayış obyektlərinin, ondan əlavə suyun, havanın, torpağının sanitar mühafizəsi sanitariya orqanlarının əsas vəzifələrindən biridir. Belə ki, biz əgər gündəlik həyatımızda adi, mexaniki, gigiyen qaydaları riayət etmədikdə bir sıra xəstəliklərin yaranmasına səbəb ola bilər. Belə ki, ən adi əlimizi yumadan qida qəbul etdikdə ətraf mühitdən orqanizmizə bir sıra xəstəliklər, mikroblar yoluxa bilər ki, bunların da bəzisi qorxulu, yəni kütləvi hal ala bilən epidemioloji xəstəliklərin yaranmasına səbəb ola bilər. Bundan əlavə həmçinin, məsələn, əllər natəmiz olduqda, əsasən uşaq müəssisələrində, bağçalarda, məktəblərdə qurd xəstəliklərinin yayılması, həmçinin qrip pandemiyasının yayılması diqqətə çəkəndir. Bunun üçün sanitariyanın da əsas işi belə xəstəliklərin, xəstəlik törədiciləri məhv etməklə yanaşı, həmçinin idarələrdə, obyektlərdə sanitariya işləri aparmaq, dezinfeksiya işlərini aparmalıdır. Sağlam insanların, xəstə insanlarla təması məhdudlaşdırılmalıdır. Digər tərəfdən əhali arasında kütləvi peyvənd işi aparılmalıdır ki, bu da peyvəndlənmənin də əsas məqsədi immuniteti artırmaqdan ibarət ki, bu da xəstəliklərin qarşısını almasına mühüm rol oynayır və xəstələr sağalma dövrünə qədər sağlam insanlarla təması məhdudlaşdırılmalıdır. Təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, sanitariya, su sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması ilə birbaşa daha çox ictimai əhəmiyyətli yerlərdə təhlükəli vəziyyətin yaranması bəzən çox ciddi narahatçılıqlar doğurur. Bu baxımdan son dövrlər məktəblərdə, orta məktəblərdə xüsusilə də hətta bağçalarda, məktəbə qədər müəssisələrdə belə uşaqların, gənc nəslin həyatının, sağlamlığının qorunması diqqət mərkəzindədir. Bununla bağlı studiyamızda təhsil müəssisəsinin əməkdaşları da iştirak eləyir. İlk öncə təhsil müəssisəsinin əməkdaşlarına biz sanitariya gigiyena mühitinin yaxşılaşdırılması ilə bağlı həm indiyənə qədər gördükləri tədbirlər, həm də qarşıda duran perspektiv istiqamətli fəaliyyətlərlə bağlı sual ünvanlayacaq. İlk olaraq sözü buyurun xanım, Yevlax təhsil şöbəsinin əməkdaşına təqdim edirəm. Yevlax şəhər təhsil şöbəsinin metodisti Rəcəbov Eldüzə. Deməli, su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması məktəblərdə nə vəziyyətdədir? Bizim məktəblərdə müəllimlərin rolu burada nədən ibarətdir? Müəllimlər əvvəlcə bizdə
həyatı bacarıqları əsaslanan təhsil, həyat bilgisi fənləri tədris olunur. Bu mövzular həmin dərsliklərdə də öz əksini tapır. Müəllimlər həmin mövzular haqqında uşaqlara ətraflı məlumat verirlər. Bundan əlavə uşaqları müəllimlər sanitariya və gigiyena qaydalarına əməl etməyi öyrədirlər. Yəni bu ilk dəfə ailədən başlamalıdır. Birinci valideynlər bu işlə məşğul olmalıdır. Yəni uşaqları gigiyenik qaydalara əməl etməyi öyrətməlidirlər. Ondan sonra uşaqların ən çox toplaşdığı bağça və məktəblərdə bu davam etdirilməlidir. Məktəblərdə müəllimlər daimi uşaqlara başa salmalıdırlar ki, hər gün tez-tez yuyulmalı, əllərini əvvəl ilıq suyla, sonra sabınla yumalıdırlar, sonra uşaqlar axşam yatmazdan əvvəl dişlərini fırçalamalıdırlar. Yəni bu vərdişlər, bu işlər onlarda vərdiş halını almalıdır. Uşaqlar yəni hər tərəfli təmizliyə riayət etməlidirlər. Bundan başqa uşaqlara başa salmaq lazımdır ki, hər əllərində olan bu əllərində olan kağızlarımı, nələrimi də uşaqlar ətraf hər gəldi atmasınlar. Yəni sanitariya və gigiyena qaydalara riayət eləsinlər. Təşəkkür edirik. Mən bir qısa bir anons verim. Bildiyimiz qədər məktəblərdə təhsil şöbəsi vaxtaşırı olaraq səfərlər edir kənd məktəblərində xüsusilə. Vəziyyət həddən artıq acınacaqlı olur. Sanitari və gigiyena baxımından. Yəni bu təbliğatı təhsil şöbəsi nə dərəcədə yerinə, nə dərəcədə maarifləndirmə işində iştirak eləyir? Edirsinizmi? Yəni bu bəli, biz onların tədbirlər keçirəndə bütün tədbirlərində iştirak edirik. Özümüz də bu haqda onlara ətraflı məlumatlar veririk. Müəllimlərə də tövsiyə edirik ki, bu haqda uşaqlarla ətraflı işlər görsün. Təşəkkür edirik. Növbəti sualı Bərdə təhsil şöbəsinin təmsilçisinə veririk. Bərdə təhsil şöbəsi bizim layihə ilə sıx əməkdaşlıq edir və buna görə layihə və o cümlədən layihə əməkdaşları öz təşəkkürünü bildirir hər iki rayonun təhsil şöbəsinə. Çünki hədəf rayonlarda bu seçimin aparılmasına məhz təhsil şöbələrinin mühüm rolu olmuşdur ki, çünki məktəblərin seçilməsində, seçimində və həmin kriteriyalara, meyarlara uyğun gəlməsində təhsil şöbələrinin rolu müstəsnadır. Zəhmət olmasa, Bərdə təhsil şöbəsində sanitariya gigiyena, su sanitariya və gigiyena ilə bağlı məktəblərə edilən səfərlər və o cümlədən verdiyiniz tövsiyələrlə bağlı bir neçə kəlmə tamaşaçılarımıza çatdırardınız. Bərdə rayon təhsil şöbəsinin metodisti İlxan müəllim. Bizim əlbəttə ki, deyildiyi kimi vaxtaşırı səfərlərimiz məktəblərə olur və o səfərlər zamanı gigiyenik qaydalara, əlbəttə ki, suyun istifadəsi nə dərəcədə, yəni suya da qənaət etmək vacib olduğunu vurğulanır və gigiyenik qaydalara əməl olunması burada əlbəttə ki, ən çox müəllimlərin üzərinə düşür. Çünki bilavasitə bu işin icraçıları məktəbdə, sinifdə işin icraçıları müəllimlərdir. Və doğrudan da indi siz seçimi artıq etmişsiniz rayonda zəif təşkil, yəni su təchizatının zəif təşkil olunduğu məktəblərimiz var hələ də və bu da maddiyyatdan asılıdır. Əlbəttə ki, təhsil şöbəsi çalışdığı qədər, yəni imkan dairəsində bu işin yaxşılaşdırılmasına səylə çalışmağa və məktəblərə lazım olan köməklilər göstərməyə çalışır. Əlbəttə ki, bu layihə çox gözəl layihədir. Mən həqiqətən də kollega yoldaşlarımıza qoşularaq alqışlayıram bu layihəni. Məktəblərdə, yəni kəndlərdə su təchizatının işinin yaxşılaşdırılması, sanitariya, gigiyena işinin yaxşılaşdırılması ən ümumdə olan vəzifələrdən biridir. Əlbəttə ki, gigiyena olmayan yerdə hansı sağlamlıqdan danışmaq olar? Çox sağ olun, təşəkkür edirik. Növbəti sualı Azərsu Yevlax Su Kanal İdarəsinin əməkdaşına vermək istəyirdik. Bildiyiniz kimi, su insan sağlamlığında böyük əhəmiyyət daşıyan bir sahədir. Xüsusilə Aran rayonlarında, yəni bu layihə Aran rayonlarında icra olunacaqdır. Hər iki Bərdə və Yevlax rayonunda
əhalinin içməli suya olan tələbatı xüsusilə yay mövsümündə həddən artıq artır. Lakin su mənbələri yetərincə deyildir bildiyimiz kimi. İçməli su mənbələri, zəhmət olmasa məlumat verərdiniz, insan sağlamlığında əhəmiyyəti qısa şəkildə və hal-hazırda sizin idarənin yəni içməli su təminatı ilə, xüsusilə məktəblərin içməli su ilə təminatı ilə bağlı hansı planlarınız var? Buyurun. Azərsu Səhmdar Cəmiyyətinin 7 saylı regional su kanal idarəsinin Yevlax su kanal sahəsinin baş mühəndisi Akif Məlikov. Əvvəla mən məlumat vermək istəyirəm ki, Yevlax şəhəri və onun kəndləri bir neçə mənbədən su ilə qidalanırlar. Burada əsas rolu Kür çayı və artezyan quyuları oynayır. Həmçinin şəhər ərazisində. Şəhər ərazisində çox təəssüflər olsun ki, bu günləri burada söhbət gedir orta məktəblərdən, uşaq bağçalarından. Burada yalnız 3 məktəb içməli artezyan su ilə təmin olunub. Bunlar bildiyim qədərilə 4, 8 və 9 saylı orta məktəblərdir. Yerdə qalan məktəblər Kür çayından verilən su ilə, o cümlədən uşaq bağçaları təmin olunurlar. Düzdür, gigiyena baxımından həmən sular təmizlik üçün yarayır. Amma içməli su, texniki sudan fərqlənir. İçməli su bütün təhsil müəssisələri, uşaq bağçaları ilk növbədə içməli su ilə təmin olunmalıdırlar. Çox təəssüf ki, bu nəinki orta məktəblərin, ümumi Yevlax şəhərinin bəlasıdır. Belə ki, Kür çayından verilən su təmizlənmədən, yalnız mexaniki çöktürmədən keçirilərə şəhərə verilir. Burada xlorlanmır, yalnız mexaniki təmizləmədən keçirilir və bunu da bütün şəhər əhalisi bilir ki, şəhər ərazisində olan su içməyə yaramır. Yalnız şəhər ərazisində bildiyimiz kimi bir neçə bulaqlar mövcuddur, subartezyan quyularından çəkilmiş bulaqlar mövcuddur. Şəhər əhalisi də uşaqlı, böyüklü, hamısı həmən ərazidən evlərinə su daşıyırlar. Təşəkkür edirik. O cümlədən də kəndlərdə də belə bir problem var və bu problemləri aradan qaldırmaq üçün Yevlax şəhərində ümumilikdə layihə getməlidir. Biz bildiyimiz qədərilə Respublikanın əksər rayonlarında su və kanalizasiya üzrə layihələr həyata keçirilmişdir. Lakin Yevlax şəhərində bu layihə hələ də ləngiyir. Yalnız biz ümidimizi bağlayırıq ki, bu layihə həyata keçirildikdən sonra Yevlax şəhərində, o cümlədən də orta məktəblər və uşaq bağçalarında içməli su ilə təmin olunacaqlar. Təşəkkür edirik. Akif müəllim, bir sual verim. Ümumiyyətlə, bununla bağlı əhaliyə marifləndirmə işləri aparılmalıdır bildiyiniz kimi. Yəni, təşkilat, xüsusilə sizin təşkilat marifləndirmə işini planlayır mı? Bilirsiniz, əslində dediyiniz, verdiyiniz sual haqlı sualdır. Amma bu sualı yalnız belə deyək də, bu problemi yalnız gəlmə, rayona gəlmə adamlar bilmir. Rayonda sadəcə olaraq hamı yaxşı bilir ki, o cümlədən orta məktəblərdə müəllimlər də öz şagirdlərinə, məsəl üçün, tövsiyə eləyirlər ki, bax, məktəbin həyətindəki su içməli su deyil, yalnız əl-ayaq yumaq olar. Ona görə də bu, bayaq mən qeyd elədiyim kimi, rayonda uşaqdan tutmuş böyüyə qədər hamı bilir ki, şəhər ərazisində hansı ərazidə su içməlidir və yaxud içməli deyil. Təşəkkür edirik. Çox sağ olun, əziz tamaşaçılar. Xatırladım ki, bugünkü mövzumuz həssas icmalarda su sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması layihəsi çərçivəsində həyata keçirilir. Layihənin əməkdaşı Aygün xanıma yenidən sualı ünvanlayırıq. Layihə ilə bağlı əlavə tədbirlər və görüləcək işlərlə bağlı bir qədər məlumat verərdiniz yenidən. İlk öncə mən dayanıqlı inkişaf məqsədlərini vurgulamaq istəyirəm. Bildiyiniz kimi, BMT-nin 2015-ci ilin sentyabr ayında keçirilən samitində dünya liderləri tərəfindən 2030-cu ilə də dayanıqlı inkişaf sahəsində gündəlik qəbul olunmuşdu və bu gündəlikdə 17 məqsəd müəyyənləşdirilmişdi. Bu məqsədlər universal xarakter daşıyır və heç kəsi kənarda qoymamaq prinsipinə əsaslanır. Bu məqsədlərin qəbul olmasında, həyata keçirilməsində əsas məqsəd yoxsulluğun bütün formalarına qarşı mübarizə aparmaq, bərabərsizliklərə qarşı tədbirlər görmək, eyni zamanda iqlim dəyişikliyinə qarşı da mübarizə aparmaqdır. Respublikamızda dayanıqlı inkişaf məqsədlərinin icra olunmasına qoşulmuşdu və hətta 2016-cı ildə Prezidentimizin fərmanına əsasən dayanıqlı inkişaf məqsədləri üzrə Milli Əlaqələndirmə Şurası yaradılmışdı və bu şuranın yaradılmasında əsas məqsəd dayanıqlı inkişaf məqsədlərinin icra olunmasında dövlət orqanlarının üzərinə düşən vəzifələrinin yerinə yetirilməsi prinsipini tənzimləmək olmuşdu.
Qeyd etdiyim kimi, bu gündəlikdə 17 məqsəd var və həssas icmalarda su sanitariya və gigiyenik mühitin yaxşılaşdırılması layihəsi. Birbaşa olaraq 6-cı məqsəd, hər kəs üçün təmiz su və sanitariya. Dolayı yolla isə deməli, 1-ci məqsəd yoxsulluğun bütün formalarına son qoymaq, 4-cü məqsəd inklüziv və keyfiyyətli təhsilin təmin olunması və 5-ci məqsəd gender bərabərliyinin qorunub saxlanılması bu məqsədlərin həyata keçirilməsinə töhfə verir. Belə ki, layihə çərçivəsində icra olunacaq fəaliyyətlər əsasən genderə belə deyək, həssas fəaliyyətlərdir və bunların hər birinin icrasında gender bərabərliyi nəzərə alınmışdır. Və xüsusilə vurğulamaq istəyirəm ki, layihənin seçilmiş bu həssas icmalara verəcəyi əsas töhfəsi yalnız marifləndirmə və məktəb və icmalarda sanitar, su sanitar qovşaqların bərpası deyil. Eyni zamanda, qeyd etdiyim kimi, birinci məqsəd olan yoxsulluğa son qoymaq məqsədinə nail olmaq üçün kənddən xüsusi kriteriyalar əsasında seçilmiş 20 az təminatlı ailənin də su və sanitar qovşaqlarının təmin və yenidən bərpa olunması bəli nəzərdə tutulubdur. Təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, layihə artıq fəaliyyətə başlayandan üzübəri hədəf icmalarda və hədəf məktəblərdə, hər 4 məktəbdə kifayət qədər maarifləndirmə işi həyata keçirilibdir. Sessiyalar həyata keçirilib və həmin sessiyalar çərçivəsində həm xidmət sahələri, həm icma üzvləri və həm də məktəbdə şagirdlər və müəllimlərlə maarifləndirmə işi aparılıbdır. Və həmin maarifləndirmə işi çərçivəsində də informasiya məlumatları hazırlanıb və gördüyünüz kimi operatorumuzdan xahiş eləyərdik, yaxın plandan göstərərdi. Bizim o cümlədən tamaşaçılara da paylanıbdır. Su sanitariya mühitinin yaxşılaşdırılması ilə bağlı həm layihənin məqsədi və layihənin fəaliyyət parametrləri sizlərə paylanmış həmin maarifləndirmə işində ətraflı şəkildə geniş işıqlandırılmışdır. Əziz tamaşaçılar, çox qısa fasilədən sonra yenə müzakirəmizi davam etdirəcəyik. Bizdən ayrılmayın. Əziz tamaşaçılar, qısa fasilədən sonra müzakirəmizi davam etdiririk. Həssas icmalarda su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması layihəsi çərçivəsində bu müzakirəmizdə bizim Bərdə və Yevlax rayonundan hər 4 xatırlatdığımız hədəf icmalarının nümayəndələri iştirak eləyir və Yevlax rayonunun hədəf kəndlərindən biri Malbinəsi kənd icmasında bu layihənin maarifləndirmə işi həyata keçirilmişdir. Artıq yaxın müddətlərdə texniki məsələlərin icrasına başlanılacaqdır. Bununla əlaqədar Malbinəsi Bələdiyyəsinin təmsilçisi Teyyub müəllimə söz verirəm. Malbinəsi kənd bələdiyyəsinin sədri Teyyub müəllim. Bu layihə demək bizim su sanitariya gigiyena mühitin yaxşılaşdırılması layihəsi. Bundan 5-ci dəfədir bizdə maarifləndirmə işi məktəbdə, eləcə də uşaq bağçasında maarifləndirmə işlərini həyata keçirib. Biz də bunu necə deyirlər, əlimizdən gələn yaxın köməkliləri göstərdik və necə deyirlər, həyatda birinci və ən vacib olan su məsələsi. Bizim kənddə düz 6 artizanımız olmasına baxmayaraq, uşaq bağçası və məktəb bu sardan körüq çəkir. Burada da mayla yer ki, sanitariyadan, gigiyenadan danışmaq olmaz. Bunun üçün sizə çox təşəkkür edirik, minnətdarlığımızı bildiririk ki, bu hədəflərdən, məktəblərdən biri də bizim məktəbi seçmisiniz. Çox sağ olun. Ehtiyac olduğuna görə, təbii ki, ehtiyac meyarlarına görə. Bəli. Təşəkkür edirik, çox sağ olun. Növbəti sualım Bərdə rayonunda Qaraqoyunlu Bələdiyyəsinin ərazisində olan Ərəblər məktəbidir. Bu məktəbdə su sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması prosesində seçilmiş hədəf icmalardan sayılır. Ona görə də məktəbin direktoruna söz veririk.
Bərdə rayon Ərəflər kənd orta məktəbinin direktoru Məhərrəmova Aygün. Bizdə məktəb 84-cü ildə tikilibdir. Daha doğrusu bizdə 3 korpusdan ibarətdir məktəbimiz. Aha. Müxtəlif illərə təsadüf edilmişdir onların tikilməsi. Ən köhnəsi. 1984-cü ildə birinci binamız tikilmişdi. İkinci bina isə 98-də tikilmişdi. Üçüncü binamız uşaqları qoruyun layihəsinin iştirakı ilə tikilmiş bir binadır. Hı hı. O da 99-cu ildə inşa olunmuşdur. Yardımçı binadır. Bəli, yardımçı hı. binamız var. Kəndimizdə iki artizan, böyük artizan var, yəni hər iki qonşu kənddə. Lakin o artizandan heç bir məktəb ərazisində su demək olar ki, yoxdur. Hı hı. Və uşaqlar bundan çox böyük əziyyət çəkir. Kənd sakinlərində doğrudan da belə bir layihənin bizim kənd üçün gəlməsi gözlənilməz olduğu üçün həddindən artıq onların sevincləri böyükdür. İnşallah biz inanırıq ki, gələcəkdə bunlar reallığa çevrilər və axırıncı yox, axarıncı olar bu layihə bizdə. Təşəkkür edirik, sağ olun. İnşallah biz də ümid edirik. Əziz tamaşaçılar, xatırladım ki, orta məktəblərdə su sanitariya mühiti beynəlxalq standartlar səviyyəsində əgər qurula bilərsə, bu inandırım ki, təhsil səviyyəsinin də artmasına, təhsilin keyfiyyətinin yüksəlməsinə çox ciddi təsir eləyə bilər. Yenə də sualımı layihənin əməkdaşı Aygün xanıma ünvanlayıram. Aygün xanım, layihə ilə bağlı bildiyimiz kimi layihənin proqramı əslində çox geniş spektrdə tərtib olunmuş proqramdır və bu proqramda daha hansı tədbirlərin həyata keçirilməsi il boyu olacaqdır. Bu haqda tamaşaçılarımıza məlumat verin. Buyurun. Deməli, layihə keçən ilin dekabr ayından başlanılıb və bu ilin, yəni 2019-cu ilin dekabr ayına qədər davam etməsi planlaşdırılır. Layihə çərçivəsində yaradılmış su sanitariya gigiyena klub və komitələrinin iştirakı ilə müxtəlif mövzu ilə əlaqəli forumlar, teatrlar, kampaniyaların keçirilməsi nəzərdə tutulub. Ancaq layihə bitdikdən sonra da layihənin davamlılığının qorunub saxlanılması məqsədi ilə həmin bu özünü, biz bunu adlandırırıq özünü idarə etmə mexanizmləri, hansı ki, layihə bitdikdən sonra da həmin bu su sanitariya gigiyena klub və komitələri öz işlərini, icrasını davam etdirəcəklər. Çünki layihənin başlanğıc dövründə onlar üçün, təlimçilər üçün təlim adlandırılan, onlar hər biri təlim modulundan keçiblər və bu təlimlərdən sonra artıq maarifləndirmə işinin düzgün qurulması, qaydaları və eyni zamanda da onlarla birgə hazırladığımız fəaliyyət planlarına əsasən müxtəlif fəaliyyət və kampaniyalar icra edəcəklər. Təşəkkür edirik. Gigiyena vəziyyəti, yəni su sanitariya və epidemiologiya sahəsində rayonlarda tədbirlərin keçirilməsi, xüsusilə maarifləndirmə tədbirlərinin keçirilməsi çox böyük əhəmiyyətə malikdir. Bununla əlaqədar Ülkər həkimə müraciət edirəm. Ülkər həkim, maarifləndirmə sahəsində gigiyena və epidemiologiya mərkəzləri hal-hazırda bildiyimiz kimi Səhiyyə Nazirliyinə tabidir, elədirmi? Yəni, Səhiyyə Nazirliyi ölkədə uzun müddət fəaliyyət göstərən bir strukturdur, yəni dövlət strukturudur. Hal-hazırda səhiyyə müəssisələrinin əksəriyyəti tibbi sığorta publik hüquqi şəxsinə keçibdir. Ancaq gigiyena epidemiologiya mərkəzi yəni Səhiyyə Nazirliyinin tərkibindədir. Bununla bağlı aylıq və yaxud da illik çərçivədə hansı fəaliyyətlər həyata keçirir? Xüsusən maarifləndirmə sahəsində, əhalə arasında hansı tədbirlər həyata keçirir? Əhalə arasında sanitar epidemiolog həkimlər və həkim köməkçiləri məktəblərdə, idarələrdə olurlar. Bəli, maarifləndirmə işləri aparırlar. Həmçinin məktəblər açılana yaxın orada dezinfeksiya işləri aparılır. Hansı ki, sentyabrın 15-nə kimi? Bəli, sentyabrın 15-nə kimi məktəblərdə dezinfeksiya işləri aparılır. Bundan əlavə həmçinin artıq uşaqlarda bəzən, yəni o məktəblərdə, bağçalarda qurt dərmanları da olur, verilir ki, bizim həkimlər və həkim köməkçiləri... Qursuz? Bəli, onları gedib, yəni hər bir məktəbə siyahı ilə bir-bir uşaqlara, yəni onları qəbul elətdirirlər, verirlər, yəni epidemioloji vəziyyətin qarşısını almaq üçün.
Həmçinin də uşaqlar arasında, yəni məktəblər, müəllimlər arasında maarifləndirmə işləri də aparırlar. Yəni həkim köməkçilərimiz və həkimlər, yəni sanitar, yəni sıx bağlı olan həkimlərimiz. Bəs maarifləndirmə materialları necə? Buklitlər, broşurlar bununla bağlı. Bəli, buklitlər, məsələn, posterlər, hamısı yəni bizə Bakıdan Respublika gemindən gəlir və onlar da yəni həkim köməkçiləri tərəfindən uşaqlara, valideynlərə, eləcə də bizim laboratoriyaya gələn bütün xəstələrə hamısına təqdim edirik. Çox sağ olun, təşəkkür edirik. Bayaq, əziz tamaşaçılar, layihə çərçivəsində həyata keçirilən fəaliyyətlərlə bağlı geniş məlumat verildi və bildirim ki, bununla bağlı hədəf kəndlərdə də maarifləndirmə işinə layihə əməkdaşları ciddi cəlb olunur və həm yerli icmada yaradılan, bayaq Acun xanım dediyi kimi, yaradılan su, sanitariya və gigiyena komitələri, digər bir tərəfdən məktəblərdə yaradılan su, sanitariya üzrə klublar fəal şəkildə maarifləndirmə işinə cəlb edilirlər. Su, sanitariya və gigiyena klubları məktəblərdə əsasən 6 şagirddən, yuxarı sinif şagirdlərindən seçilir və onlara rəhbərliyi kimi bir müəllim də həmin klubun fəaliyyətinə nəzarət edir. Və bununla bağlı bizim növbəti hədəf məktəb, layihə çərçivəsində hədəf məktəb olan Yevlax rayonunun Qaraməmətli kənd bələdiyyəsi göstərmək olar. Burada həqiqətən də məktəbdə su sanitariya və gigiyena vəziyyəti ağırdır və əvvəlcə biz məktəbin təmsilçisini eşidək, sonra müzakirəmizi davam elətdirək. Buyurun, xanım. Qaraməmətli kənd orta məktəbinin fizika-astronomiya müəlliməsi Süleymanova Gövhər. İndi bu layihə bizim müəllimlər, müəllim kollektivini də, ondan sonra bütün kənd cəmaatını da hamısını çox sevindirir. Biz əlbir olub bu layihə ilə sizinlə birgə, yəni çalışıb bu işdə köməklik eləyəcəyik. Təşəkkür edirik, minnətdarımızı bildiririk. Ülkər həkim, demək, layihə çərçivəsində bayaq Aycun xanım bildirdi, 3 ulduzlu standartlar deyilir. Bu standart 3 ulduz necə ki otellərdə hal-hazırda 5 ulduz, 3 ulduz olan kimi su sanitariya sahəsində də beynəlxalq standartlar içərisində ulduzla ölçülmələr var. Çox təəssüflər olsun ki, xüsusən biz şahidi olmuşuq o məktəblərini gəzdikcə, Azərbaycanda çox tək-tək məktəblər ulduz səviyyəsinə qalxır. Yəni, ulduzdan da aşağı səviyyədədir. Əslində, məktəblərdə oxumağa gələn şagirdlərin nəinki aktiv o, su sanitariya təminatı, hətta fərdi qaydada o üç ulduz məktəb qaydalarında belə bir şərt var ki, hər bir məktəblinin çantasında kiçik də olsa içməli su gəzdirmə qab olmalıdır. Və bugün baxsaz, ümumiyyətlə rast gələ bilməzsiniz. Heç bir məktəbdə bununla bağlı nə təbliğat var, nə çox nadir hallarda hansısa valideyn buna diqqət yetirə bilər ki, o da körpə uşaqlar, xüsusən aşağı sinif uşaqlarına. Hər il, məsələn, bizim Respublika Gigiyena Epidemiologiya Mərkəzindən də nümayəndələr gəlir. Biz bütün rayonların, ətraf kəndlərin su nümunələri götürürük, analizlər eləyirik. Hansı rayonlarda, kəndlərdə yaxud da artizanlarda içməli sular, yəni sular içməyə yararlıdır və yararsızdır. Yəni biz bunu edə bilirik. Ancaq laboratoriya var mı sizdə onun? Bəli, laboratoriya var. Yəni sırf biz o laboratoriyada işləyirik və o işlə də məşğul oluruq hər il. Ümumiyyətlə il ərzində bizə yəni istər sadə vətəndaşlar, istərsə də idarə obyektlərdən, həmçinin hərbi hissələrdən su nümunələri gəlir. Analizdən edirik. Və ildə bir dəfə də Bakı nümayəndələrimiz gəlirlər, ətraf rayonlardan da su nümunələri götürülür, yoxlanır, artizanlar, su quyuları, binalardan, yaşayış yerlərində, məktəblərdən də su nümunələri götürülür, onların içməyə yaralı olub-olmamağını biz yəni yoxlaya bilirik. Ancaq artıq məktəblərdə uşaqların içmə suyu ilə tələbatını yəni təmin edilməsi, təmin edilməsi sizin ancaq valideynlərin aydındır, təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, sanitariya və gigiyena mühiti ilə yanaşı su təminatının sağlamlıqda rolu əvəzsizdir və danılmazdır. Və bu tarixi məxəzlərdə də var ki, hətta elə dövrlər olub, orta əsrlərdə, 14-16-cı əsrlərdə Avropada əhalinin yarısı vəba və
taun xəstəliklərindən, yəni gigiyena, epidemiologiya qaydalarına riayət etməmək ucubatından əhalinin tən yarısı qırılıbdır. Yəni elə xəstəliklər var ki, o xəstəliklər insan cəmiyyətinə müharibələrdən də, yəni silahla aparılan müharibələrdən də çox ziyan vura bilir. Ona görə də sanitariya və gigiyena, su təminatı bütün cəmiyyətlər üçün həddən artıq vacib və önəmli bir şeydir. Və bu baxımdan da güman eləyirəm ki, həyata keçirilməsi artıq həm başlanmış, həm də bundan sonra da davam ediləcək bu layihənin əhəmiyyətini təkcə donor və layihəni icra edən təşkilatlar deyil, o cümlədən cəmiyyətlər, hədəf icmalar da daha dərindən anlayıb və bu işin daha keyfiyyətlə və uğurla həyata keçirilməsinə öz töhfələrini verəcəklər. Acun xanım, layihə ilə bağlı deyiləsi sözünüz varmı? Artıq verilişimiz sona yaxınlaşır, ona görə də biz yenə də auditoriyaya müraciət eləyəcəyik. Ancaq siz də buyurun, sözünüzü deyin. Son olaraq fürsətdən istifadə eləyib, burada həm əyləşən kənd sakinləri, icma sakinləri, eyni zamanda televiziya qarşısında bizi izləyən icma sakinlərinə müraciət etmək istəyirəm ki, yəni layihənin daha yaxşı şəkildə icra olunmasını təmin etmək, eyni zamanda yəni, bu istiqamətdə onların da böyük bir payı var, aktiv olsunlar və su, sanitariya və gigiyenik mühitin yaxşılaşdırılması üçün hər bir kəs, istər məktəb nümayəndələri, istər bələdiyyə nümayəndələri, eyni zamanda kənd sakinləri də öz üzərinə düşən vəzifəni layiqincə yerinə yetirsinlər. Təşəkkür edirik. Xatırladım ki, həssas icmalarda su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması layihəsi Respublika üzrə dayanıqlı inkişaf məqsədlərinə daxil olan prioritet istiqamətli layihələrin təkcə bu regionda deyil, Azərbaycanın digər regionlarında da artıq start verilmişdi. Xüsusilə gender həssas, bəzən gender məsələsi o qədər önəmli bir əhəmiyyət daşıyan mövzuya çevrilir ki, bu sadaladığımız dayanıqlı inkişaf məqsədlərinin 17 parametrinin hər birinə şamil olunur, hər bir sahədə, yəni istər aclığa son, yoxsulluğun azaldılması, səhiyyə problemləri ilə bağlı məsələlərdə bu məsələ daha çox önəm daşıyır. Niyə? Çünki məsələn götürək elə su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılmasında ən böyük əziyyət, ən böyük yük məhz qadınların üzərinə düşür. Çünki bildiyimiz kimi ailələrdə uşaqların məktəbə hazırlanması, paltarın yuyulması, su təminatı, çay qoyulması, evin təmiz saxlanması, bu kimi problemlər məhz gendərə həssas problemlər içərisində olan bir istiqamətdir və ona görə də genderlə bağlı məsələ məhz həssas icmalarda su, sanitariya və gigiyena mühitinin yaxşılaşdırılması sahəsində də məhz bu parametr əsas götürülür. Auditoriyaya müraciət edirəm. Özünüzü təqdim edin, zəhmət olmasa layihə ilə bağlı, yəni bu istiqamətlə bağlı nə deyə bilərsiniz? Ərəflər Kənd Tam Orta Məktəbinin dərs sistem müdiri Yusifova Almaz. Buyurun müəllimə. Mən həssas icmalarda su, sanitariya, gigiyena, mühitin yaxşılaşdırılması layihəsini alqışlayıram. Bizə bu layihənin düşməyinə mən özüm bir müəllim kimi, bir valideyn kimi çox sevinirəm. Çünki su həyat deməkdir. Su həyat deməyini mən bir aksioma kimi qəbul edirəm. Çünki insan anadan doğulandan tadım qəbir evinə gedənə kimi ona su lazım olur. Hətta ən ağır xəstələrə belə bir damcı su verib onu həyata qaytarmaq olur. Ona görə də mən bu layihəni çox alqışlayıram. Bizim məktəbdə də 6 nəfərdən ibarət bir müəllim, 6 şagirddən ibarət klub yaradılıb. Biz hər gün o uşaqlarla məşğul oluruq. Onlarda bu sanitariya gigiyena qaydalarına əməl etmələrini tövsiyə edirik. Hətta onlara bildiririk ki, hər gün dırnağınız, saçlarınız, üzünüz, dişləriniz təmiz olmalıdır. Heç olmaya bir neçə dəqiqə özünüzə vaxt ayırıb bu su ilə təmizlik yaratmalısınız ki, məktəbə gələndə çox səliqəli görünəsiniz. Hətta bizim məktəbdə bir balaca krant kimi var. 3 il bundan qabaq kənd investisiya layihəsinin hesabına tikilmiş bir kəndə çəkilmiş suyun biri də məktəbimizə düşüb. O da çox da qənaətbəxş deyildir.
Hətta biz yenə ondan istifadə edirik az miqdarda da olsa, hətta uşaqlarımıza da başa salırıq ki, onu təmiz saxlayın, ətrafına əlavə şeylər atmayın. Hətta onun üzərində bir sabun, balaca bir sabun da qoyuruq ki, uşaqlar natəmiz əlləri olanda ondan istifadə eləsinlər. Ona görə də mən sizə dərin təşəkkürümü bildirirəm ki, bizim məktəbdə belə bir işi davam etdirəsiniz. Təşəkkür edirik. Növbəti iştirakçıya Mal Binəsi Məktəbidir, yoxsa? Mal Binəsi Məktəbindən. Buyurun, özünüzü təqdim edin. Mal Binəsi Kənd Tam Orta Məktəbinin ədəbiyyat müəlliməsi Baxşıyevə Samirə. Mən yoldaşlar danışdı, çox danışmaq istəmirəm. Sizə bu layihənin həyata keçirilməsində uğurlar arzu edirəm və bunun miqyasının genişlənməsini arzu edərdim ki, daha da geniş əraziləri əhatə etsin. Digər kəndləri demək istəyirsiniz. Tam şəkildə, belə deyək, bu uğurlar təkcə layihə əməkdaşlarının deyil, o cümlədən sizlərin, yəni həm məktəbin, həm icmaların uğuru olacaqdır. Bəlkə hansısa bir təklif var, ola bilər ekstern, əlavə bir təklif ola bilər və bu layihə heyətinin də diqqətindən qaça bilər. Yəni məktəbinizdə ən vacib olan sahənin layihə əməkdaşlarına, o cümlədən layihəyə çatdırılmasında hansısa bir təklifiniz varsa, buyurun, çəkinmədən deyin. Əlbəttə ki, gözəl işlərdir. Biz müəllimlərin, biz pedagogların məktəbin üzərinə düşən vəzifələrdən biri mən təklif kimi deyərdim. Yəni, bu elə bir böyük təklif də deyil, yəni eləmək çox asandır. Əlbəttə ki, bir çox məktəblərimizdə su qovşaqları var, amma əlbəttə ki, deyildiyi kimi o su qovşaqları yararsız, yəni içməyə yararsız sulardır, texniki sulardır. Yaxşı olardı ki, həmin o su qovşaqlarının üzərində kiçik lövhələr asılsın və içməyə yararlı deyil sözləri yazılsın. Yəni, mən bunu dəfələrlə şahid olmuşam, uşaqlar bir də görürsən, futbol oynayır, voleybol oynayır, ora qaçır, bura qaçır, sonda gəlib ağzını sökür, o krandan su içir. Tamam, amma o fərqinə varmır ki, bu su yararlıdır, yararsızdır. Əlbəttə ki, müəllimlərimiz də təbliğat eləsinlər və o lövhələr də orada olsa, digər məktəblərimiz əlbəttə ki, yəni, olsa daha yaxşı olar. Mən təklif kimi belə deyərdim. Çox sağ olun, təşəkkür edirik. Çox dəyərli və lazımlı təklifdir və güman eləyirəm ki, layihənin gələcək icrası prosesində yəni bu nəzərə alınacaqdır. Bu təklifi nəzərə almaq, hətta bizim təcrübədə də var belə bir şey. Müharibə dövründə divarlara yazırdılar, hamı cəfiyyə getsin deyə. Yəni, ümumiyyətlə, insan cəmiyyətində xəbərdarlıq təbliğatının əhəmiyyətli rolu var. Deyilmi, elə deyilmi? Qeyd etdiyim kimi, su sanitariya gigiyena klub və komitələrinin marifləndirmə işə aparılması üçün biz layihə çərçivəsində müxtəlif məlumatlandırıcı posterlər, broşurlar hazırlamışdıq ki, bu materiallarda da marifləndirici məlumatlar yer almışdı. Gigiyena qaydaları, bu qaydalara necə riayət etmək lazımdır və s. Növbəti posterlərin birini müəllimin təklif elədiyi həmin bir lozung, belə deyək də, lozung kimi vermək olar və onu da həmin su mənbələrinin ətrafında qurmaq olar ki, əhali mariflənsin və bilsin ki, bu su içməlidir, içməyə yararlıdır və yaxud da təhlükəlidir bunu içmək də. Yəni, hər halda ən azından insan övladı digər canlı varlıqlardan fərqli olaraq şuuri işləyir və o gözü ilə gördükdə, oxuduqda onu başa düşür ki, bu həyat üçün təhlükəli bir şeydir. Belə deyək də, həyat gözəldir, yaşamaq gözəldir. Əgər həyatı sevirsə, yaşamağı sevirsə, sağlamlığımızı qorumalıyıq, gigiyenik qaydalara əməl etməliyik. Yəni, bu qaydaları evdə uşaqlara, məsələn, müəllimədirsə, məktəbdə uşaqlara tətbiq etməlidirlər və onları marifləndirməlidirlər. Çox sağ olun, təşəkkür edirik. Buyurun, acım. Son olaraq mən də onu əlavə eləmək istəyirəm ki, siz qeyd etdiyiniz kimi, Rasim müəllim, həmin bu su sanitariya və gigiyenik mühitin yaxşılaşdırılmasında 80% öhdəlik layihənin üzərinə düşür, digər 20% isə icma üzvlərinin öhdəsinə düşür. Ona görə də sizdən gələn dəstək, hər hansı təklif, kömək hər birinə biz açıqıq, ona görə xahiş edirəm ki, aktiv olasınız, yəni sizin öz icmanınızda bu mühitin yaxşılaşdırılması üçün nə lazımsa onu birlikdə, komanda şəklində hamımız yerinə yetirək və uğurlu nəticələr əldə edək. Təşəkkür edirik, çox sağ olun. Beləliklə,
Əziz tamaşaçılar, verilişimizin sonuna çatırıq və ümidvaram ki, bugünkü söhbətimizdə həssas icmalarda su, sanitariya və gigiyenik mühitin yaxşılaşdırılması layihəsi ilə bağlı həm auditoriyada iştirak edənlərə, həm də sizlərə, əziz tamaşaçılar, xeyli miqdarda məlumat verə bildik və ümidvarıq ki, layihə müvəffəqiyyətlə icra olunduqdan sonra da layihənin sonunda belə bir veriliş təşkil edib sizin qonağınız olacaq. Sağ olun, sağlıqla qalın.